Yenə bizim BeepLive hökmlü Spiderweb komandasının hökmlü ofisinə sifarişləri gəldi. Deməli, Günay xanımın 5 məhsul yerləşdirib, azin olaraq 41.83 qəpik yeyib, bal olaraq isə opşi bal 27 bal. 25 bala yenə bizim hədiyyəmiz var. Hədiyyə deməli, baxın, 0 Azinə gəlib, Pilusda katalog aksiyasında iştirak edib, 25 bal Doktor Suna məhsullarına sifariş yerləşdirdiyinə görə 0.99 qəpiyə parfüm hədiyə qazanıb. İndi görək hədiyələrimiz nədir? Deməli, Doktor Sunadan narlı şampon çox gözəl saçı canlandırır, həqiqətən super. Almayanlar da alsın. Və 500 ml masajlı gel, ağrı kəsici gel və dərini də hətta çox gözəl nəmləndirir. Masajistlər də bunları alır. Biberri Doktor Sunanın masaj gelidir. Və Doktor Sunanın ayaqlardakı çaxları anında yox edən çox mükəmməl bir möcüzəvi bir kremdir həqiqətən. Doktor Sunanın məhsullarına söz ola bilməz. Xanım 25 bal sifariş yerləşdirib. Və əsas məsələ 25 bal sifariş yerləşdirdiyinə görə Doktor Sunada Provodan möhtəşəm 100 milli narın yumuşaq şirin qov ətirli 0.99 qəpiyə bu parfümü hədiyə qazanıb. Super. Və hələ yeni il bayramımız bizim davam edir. Şirkət bizi yenə sevindirir. Sürpriz hədiyə 25 bala görə əlavə bayram hədiyəsi. Gözəl. Gözəl, belə ördəkli, nə bilim, buzdolabında etmək olar, şokolad dondurmaq olar bunda. Çox şeylərə istifadə etmək olar, çox şirin bir gözəl hədiyədir. Dovşanlara bax, ay Allah. Və əsas məsələ, əzizlərim, VipLife-da daha bir yeni, daha bir üstünlük artıq bizdə ədev də verilir. Baxın. Artıq bizdə ədev də verilir və 25 bala görə xanım gör 0 azinə bu hədiyəni qazandı, 0.99 qəpiyə parfüm qazandı, 30 manatda bu parfümün satış qiyməti. Pilusda 75 balını tamamlayıb katalog bonus hədiyəsini 4 hədiyədən ibarət olan hər biri 30 azinə olan 100 milli parfümü hədiyə qazanacaq, 2 dənə parfüm, 2 dənə də sprey hədiyə qazanacaq.